Salam, hər vaxtınız xeyir olsun. Səs televiziyasını izləyirsiniz. Bugün şeirli, sözlü bir proqram olacaq. Poeziyaya həsr eləmişik bugünkü proqramımızı. Çünki poeziya, şeir yazmaq elə bir sahədir ki, onu hər insan hiss edə bilmir. Hər insan yaşaya bilmir, elə hər insan da şeir yaza bilmir. Mən istəyirəm ki, qonağımı təqdim etmədən öncə onun şeiri ilə başlayım. Geçsin ayrılıq. Daha məndən uzaq tutma özünü. Eşitmək istərəm şirin sözünü, qoy basın bağrına, öpüm üzünü, uçub aramızdan geçsin ayrılıq. Ötən xoş anları bir yada, sevən ürəyimiz alışsın o da, sevgidir yaşadan bizi dünyada, uçub aramızdan geçsin ayrılıq. Aysel'in qəlbində bitməz həvəsi, sevgi gülşənindən aldım nəfəsi, deyirəm çağlasın eşkimin səsi, uçub aramızdan geçsin ayrılıq. Bugün bu sözlərin müəllifi Aysel xanımdır, qonağımız şairə Aysel xanımdır. Xoş gəlmişsiniz. Aysel xanım, ilk sualım sizə belə olacaq. Yəni, yaxından istəyirəm ki, tamaşaçılarımız da, həm mən də sizinlə yaxından tanış olaq. Aysel xanım kimdir? Əvvəla, televiziyamızı dəvət etdiyiniz üçün hər birinizə dərin təşəkkür edirəm əməkdaşlarımızla bağlı. Aysel Nazim. Aysel Əliyeva, Nazim təxəllüsümdə, ədəbi təxəllüsümdür. Bakı şəhərində dünyaya göz atmışam, Qulluqçu ailəsində. 67 saylı tam orta məktəbi bitirib, daha sonra da kolleca daxil olmuşam, oranda fərqlənməyindən bitirərək. Onu mədəniyyət və sənətkarlıq üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində müəllim vəzifəsində çalışıram. Hal-hazırda Bakı Xoreografiya Akademiyasının tələbəsiyəm. Jurnalistlər Birliyinin üzvü, Qızıl Qələm Media mükafatçısı, elmi pedagoji məqalələr, qəzetlərdə, yüzlərcə qəzetlərdə şeirlərim, elmi pedagoji məqalələrim dərc olunub, 4 kitab müəllifiyəm, bir dərs vəsaiti, 2 şeir kitabının və bu yaxınlarda işi qızı görəcək Mehriban xanımın adına həsr olunmuş Nəsr və Şeirlərdən ibarət Xalqımızın Mehribanı adlı kitabının müəllifiyəm. İlim Vətənpərvər şairi adına mükafatına layiq görülmüşəm, Natəvan mükafatına layiq görülmüşəm. Bu qədər. Eyni zamanda müəlliməsiz. Bəli, müəllim vəzifəsində çalışıram. Şagirdlərinizə ən çox nəyə aşılayırsınız? Şagirdlərinizə ən çox mərhəmət, sevgi, qayğı, peşələrini gözəl bilmə, peşələrini sevərək öyrənmə və hər bir kəsə peşəsində halal olmağı, gələcəkdə halal olmağı, onlara peşə həyatlarında uğur əldə etmək yollarını və onunla bəla həm yaradıcılıq fəaliyyətlərini aşılayıram ki, onlar hər tərəfli olsunlar. Axı, onlar bizim gələcəyimizdir, vətənimizin gələcəklərdir. Bəli. Şagirdləriniz arasında sizin kimi şeirə həvəsləri olan var mı? Adətən həmişə mən onlardan tərcüməyi hal alıram. Psixoloji test edirəm. Mən maraq dünyamdır. Yəni, onların hər biri mənə maraq doğurur. Olur. Yəni, şeirə marağı olan, mexanaya marağı olan, musiqə marağı olan tələbələrimiz var. Maraqlıdır. Şeirlərinizi oxudum. Bu, yəni, şeir yazmaq sizə bəs hardandır? Necə hiss etdiniz ki, siz artıq bu hisslərinizi yazıya tökə bildiniz? Bu, məndə tələbəliyi illərinə başladı. Bu da irəli gəldi, Nüsrət Kəsəmənli kitabına müraciət eləmişdim. Bəxtiyar Vahabzadə, gözəl şairlərimizin. Daha sonra Dünya Ədəbiyyatına William Shakespeare'in sonetlərini oxudum. Onlar mənə ədəbiyyə marağım çox idi ədəbiyyata. Mən Tələbə Gənclər Təşkilatının sədri idim kollecdə oxuyarkən və orada tədbir təşkilatçı olaraq falan məşğul olarkən ədəbi yaradıcılığına daha çox maraqlanmağa başladım və fəaliyyət hiss elədim özümdə, aşkar elədim ki, məndə bu bacarıq var. Mən dəfələrcə şeir təqdimatı iştirak etdiyimə görə tədbirlərdə falan tərifnamələrinə təltif olundum. Hətta mənə Əminə Yusif qızı deyirdilər, o dərəcədə şeirləri qirayət edirdim, həvəsim var idi. Və şeirləri oxuduqca, o vaxtı bilirsiniz ki, yəni, texnika o dərəcədə inkişaf etməmişdi. Biz gətirirdik kitabxanadan kitabları. Mən hətta belə qismində dəftər ayırmışdım. Nüsrət Kəsəmənli şeirləri, Bəxtiyar Vahabzadə, Məmməd Arazın şeirlərini köçürürdüm ki, o kitabı qaytarandan sonra oxuyum. O şeirlər məndə ədəbi yaradıcılığa təkan verdi.
daha da həvəsləndirdi. Bilirsiniz, ədəbi yaradıcılıq şeirlə məşğul olmaq həm də insanın iç dünyasının, onun qəlbinin zənginliyidir. Onu hiss etmək lazımdır. Orada yaradıcılıq elə bir şeydir, istedad elə bir şeydir. O insana Allahdan ötürülmüş, Allahdan verilmiş bir paydır. Məsələn, mən rəsim çəkə bilmərəm. Məsələn, mən piyanoda ifadə bilmərəm. Çalışsam da onu duyğu ilə bacarmayacağım. İstərəm, amma bacarmayacağım. Allaha şükürlər olsun ki, mənə bu payı verdi. Qəlbimdən gələn o saf duyğuları, o gözəl duyğuları mən də gözəl pak vərəqlərə yazıram. Bəs bu duyğuları, belə deyək də, mövzuları necə təyin edirsiniz, necə seçirsiniz? Yəni, kimsə həyatını danışır, siz ondan təsirlənərək mi yazırsınız? Yoxsa öz başınıza gələn, öz yaşadığınız sizi təsirləndirən hadisələrdir mi bunu şeirə çevirirsiniz? Səmimiyyəti sevən insanam. Gəlin sizə bir sir açım, öz xasiyyətimdən. Mən hal-hazırda şeirləri qirayət edirlər YouTube kanallarında. Mən onlara bir xoşum gəldikcə qulağı sıram və ondan ilham alıram. Sevgi şeirlərinə girirəm, səhifələrdə baxıram, hər şairimizin öz səhifəsi şükürlər olsun var. O şeirləri oxuyanda mənə ilham gəlir. Və yaxud da ki, şair təkcə özündən yazmır ətrafa. Nəzər yetirir, göz gəzdirir, qayğısını çəkir. Siz onu hətta hiss edə bilmərsiniz. O insanla maraqlanırsa, qeydinə qalırsa və yaxud da nəsə köməkliyə etmək istəyirsə, deməli, onun daxili dünyasıdır ki, harayva çatır. Və onu vərəqdə qələmə alır. Mən özlüyümdə deyim ki, məsələn, iki sevən gənc var idi. Məsələn, özümün bir şeirim vardı orada, qeyd eləmişəm. Onlar bir-birini sevirdilər. Lakin ev almaq mümkün olmadı filan. Qız dedi ki, artıq mənə ailədən verirlər. Bu sevgi nakam, sevgi yarımçıq qaldı. Gözəl bir sevgi deyil ki, məhəbbət. Bunu duyğulanıb şeir yazmamaq qeyri-mümkündür. Amma kiminsə məsəl xitabı ilə şeir yaz filan, qeyri-mümkündür bu. Yaşamadan yazmamaq. Yaşamadan, hiss etmədən yaza bilmərəm. Bir baxış eynidir, nəzər başqa. Məndə də o var. Təbiətin qoynundan həzz almalıyam. O gözəlliyi duymalıyam. Və yaxud da insana. Harasa gedirsən, kimsə səni bilmədən qəlbə toxunur və yaxud da duyğuları tapdalayır. Belə bir şeylərlə çox rastlaşırıq. Mən onu sözlə ifadə etmirəm. Mən gecələr kənara çəkilirəm və o istər sevgi olsun, istər yəni ətraf mühit olsun, onu qələmə alıram və duyğularımı ora səpələyirəm. Mənim şeirlərimin əksəriyyəti vətənlə bağlıdır, özünüz də vurğuladır. Bu ondan dolayı gəlir ki, mən Azərbaycanı çox sevirəm. Mən onu pafos kimi demirəm. Mən tanıyanlar da artıq bilir, mən tələbələrimə də aşılayıram. Bilirsiniz, vətənin sevgi ən ümumi hissdir. Mən həmişə bu sözü deyirəm. Əvəz edilməz, əvəz olmaz. Mən bayrağımıza o qədər vurğunam ki, torpağımızın hər qarışına, hər torpağımızın hər gözəl, hər bir milli simvolumuzu istəyirəm təbliğ edim. Niyə? Ona görə ki, uğurlanmasınlar bizlərdən. Bu bizimdir, bizim Azərbaycanın. Müstəqilliyi cavandır. Bəli. Bizə düşürsünüz, biz gənclər onun müstəqilliyini qorumalıyıq, inkişaf etdirməliyik. Dünyadan səsimiz, sorağımız gəlməlidir. Necə ki, bizim... Necə ki, gəlir də eyni zamanda. Vətən sevgisidir mənim üçün önəmli. Bu, bəlkə də o qandan gəlir, içdən gəlir. Bilirsiniz ki, mən atam Qarabağlıdır. Mən o torpağı görməmişəm. Və heç bir YouTube kanalında da baxmaq istəmirəm. Video çarxları izləmək istəmirəm. Ən kövrək nöqtəmdir. Ən kövrək nöqtəm Qarabağdır. Şeirlərinizdə də müəyyətə hiss olunur. Bəli, qələmə sevgi alıram. Sevgi şeirlərinə daha çox vətənpərvərlik. Bəli, şəhidlər mənim üçün müqəddəsdir. Şəhidlərimiz şəhidi olan bir ölkə çox gözəl ölkədir, müqəddəs bir ölkədir. Şəhidlərimizin qanı bahasına yoğrulan torpaqlar müqəddəs torpaqlardır. Məsələn, şəhidlərimizlə fəxr edirəm, qürur duyuram. Bu yaxınlarda özünüz bilirsiniz, nə qədər şəhid verdik, Allah rəhmət eləsin. Məkanları cənnət, cənnət olsun, nur içində yatsın şəhidlərimiz, oğullarımız bu qədər. Söhbətimizin bu yerində elə istəyirəm vətənpərvərliklə bağlı bir şeirinizi səsləndirəsiniz. Çox gözəl. Elə birinci şeirim mənə uğur gətirən şeirlərindən biri oldu. Həm də bir Qarabağlı balası kimi mən vətən həsrəti yəndə könlüm Qarabağa getmək istəyir. Bu şeirimi səslənmək istəyərəm. Düşmən tapdağında binələrimiz, dərdə meydan olub sinələrimiz. Hər gün ağı deyir nənələrimiz.
könlüm Qarabağa getmək istəyir. Ayrılıq kürəyi yolur saçımı. Heç kim yarıtmadı ehtiyacımı. Yer yoxdur dəfnidim ağrı, acımı. Könlüm Qarabağa getmək istəyir. Qələbə yolları dönüb nağıla, düşmənin tifaqı gərək dağıla. Daha təsəllilər batmır ağıla. Könlüm Qarabağa getmək istəyir. Burada babalarımın xaniman qurdu. Hər gün əzizdədi, hər gün qorudu. Yaralı qəlbimin yaralı yurdu. Könlüm Qarabağa getmək istəyir. Arzular əlində tutubdu çiçək. Qələbə ətirli o gün gələcək. Dur, əskər qardaşım, qılıncını çək. Könlüm Qarabağa getmək istəyir. İnşallah tezliklə. İnşallah hər birimizin könlündə Qarabağ sevgisi, vətən sevgisi, vətən həsrəti var inşallah. Biz bu torpaqlarımıza yenidən qayıdacaq inşallah və görəcəyik Allahın köməkliyi. İnşallah. Kitabınıza geri qayıdaq. Yəni kitab yazmaq mövzusu, yəni kitab yazmaq sizə bu sevgi, bu eşqlərdən yarandı ki, siz artıq kitab yazmaq qərarına gəldiniz. Bəli, işıq üzü görməyə ehtiyac duydum. Çünki artıq şeirlərimi qələmə almışdımsa, ədəbi yaradıcılığımı inkişaf etdirməliydim. Hı-hı. Və bu duyğuları, hətta birinci Duyğu Dənizi adlandırmışam ilk şeirlər kitabımı 2019-cu ildə. Doğrudan da Duyğu Dənizidir. Həqiqətən, saf duyğularımdır ki, bəzən coşur, bəzən sakit dalğalardır, dənizdir. Duyğu Dənizi kitabında da ilk dəfə mən israrlı oldum. Çünki mən bu addımı atmalıyam, özümə bir şüar verdim. Artıq oxucularla bölüşməliyəm, artıq iç dünyamı tanıtmalıyam, mən bu fəaliyyətlə məşğul olmalıyam, yaradıcılığım önə çıxmalıdır deyə ilk kitabını nəşr etdirdim. İlk kitabınızda elə Duyğu Dənizi. Bəli, Duyğu Dəniz adlandırdı. Bəs şeirləriniz içində Ayseli doğrudan da ifadə edən şeir hansıdır? Var, Ayseli ifadə edən şeirlərim var. Mənim dünyam, sevirəm. Yəni, orada o şeirləri oxuyan insan artıq Aysel xanımı biraz da olsa tanıyacaq. Tanıyaq, biraz daha yaxından. Olsun. Zəhmət olmasa. İkinci şeirlər kitabımda bu illər işıq üzü görüb. Və burada bir şeirim var. Mənim dünyam. Olsun. Əlbəttə. Ruhumun yaddaşı ulu, keçib gedir ömür yolu. Şirin arzu, istək dolu, bir ürəkdir mənim dünya. Ucaların ucasında, qəm eləmə, gec alsan da, arzuların bağçasında, bir çiçəkdir mənim dünya. Bir gözəl nəğmə tək dinib, çox kədəri özü inib. Göy üzündən yerə inib, bir mələkdir mənim dünya. Hər duyğuma bir ad verən, pak sevgimə həyat verən, ay silə cüt qanad verən, bir xoş diləkdir mənim dünya. Çox şeir sözləri çox pozitiv enerji verir. Elə özünüz kimi. Şirinliyi orada təcəssüm edir. Bəli, elə özünüz kimi şeirləriniz də belə deyə insana rahatlıq verir, ruhunu sakitləşdirir. Bax belə bu şeirlərlə verişimizin sonuna gəlib çatdıq. Bir istedadlı, bacarıqlı xanımı Səs televiziyası vasitəsilə sizə tanıtdıq. Təşəkkür edirik gəldiyiniz üçün. Mən sizə təşəkkür edirəm, dərin minnətdarlığımı bildirəm. Xoş oldu sizlə, əməkdaşlarınızla tanış olmaq, səmimi bir veriliş hazırladınız. Təşəkkür edirəm. Uğurlarınız daim olsun. Bax, belə Səs televiziyanın efirində bir istedadı tanıtdıq. Gələn dəfə, gələn verilişimizdə daha bir istedadlı qonağımızla görüşmək üzrə.